Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün Xırdalanın mərkəzində Köhnə bazara, məktəbə, prospektin üstündə yerləşən belə bir binada, 16 mərtəbəli binanın 5-ci mərtəbəsində ümumi kvadratı 70 kvadrat metrdən ibarət olan 3 otağa düzəlmə belə bir gözəl mənzilimiz çıxıb satışa. Mən hal-hazırda mənzilin qonaq otağındayım. Geniş və belə gözəl bir qonaq otağı var. Buyurun, mən sizə çəkim təqdim edim. Qonaq otağının baş hissəsindən mətbəx yığılıb, mətbəxə keçid var. Mətbəx kifayət qədər geniş və işıqlıdır. Mənzil kupçalı mənzildir, kupça götürülüb hazır vəziyyətdədir. Buradan isə prospekt yoludur. Mənzilin baxışı prospekt yolunadır. Yeri çox əla bir yerdir. Bina tam yaşayışlı binadır. Binada qaz, su, işıq, 2 surətli lifti və internet xətti var. Bura isə mənzilin giriş hissəsidir. Buyurun, baxın. Gözəl və zövqlə təmir olunub. Təmirdən sonra mənzildə yaşayış olmayıb. Girişdə sağda sanuc yerliyib. Bütün aksesuarlar uğraşdırılıb. Tam hazır vəziyyətdədir. Buyurun, baxın. Yer istipoldur. Burada isə girişdə solda uşaqlar üçün nəzərdə tutulmuş belə bir yataq otağı var. Ümumi sahəsi mənzilin 70 kvadratdır, kupçalı mənzildir. 72 min manat qiymət müəyyən edilib. Burada isə ikinci belə bir yataq otağı var. Kifayət qədər geniş və işıqlı belə bir gözəl yataq otağı var. Buyurun, baxın. Yataq otağının baş hissəsindən balkona çıxış var. Kombin xəttləri çəkilib. Sistem tam hazır vəziyyətdədir. Belə bir səliqəli və iri balkonu var. Buyurun, mən sizə çəkim təqdim edim. Burada kombin aparatı üçün yer nəzərdə tutulur. Baxış prospekt yolunadır. Buyurun, mən sizə göstərim. Hörmətli izləyicilər, mənzil təcili satılır. Qaz, su, işıq binada daimidir. Kupça götürülüb hazır vəziyyətdədir. Qiymət 72 manatdır. Ümumi sahəsi 70 kvadratdır. Sizin də satışda mülkünüz, mənziliniz varsa bizimlə əlaqə saxlaya bilərsiniz. Tez bir zamanda satışına nail olarıq. Ətraflı məlumat almaq üçün kanala abunə olun. Bizim videoları bəyənməyi unutmayın. Bizi izləməyi də davam edin. Sağ olun, təşəkkürlər.